Bugünkü videomuzda mənə gələn ən çox iki suala cavab vermək istəyirəm dostlar. Bunlardan birincisi budur ki, Orxan müəllim, sizin təklif etdiyiniz sales study paketləri ilə biz online işləyəcəyik yoxsa offline? Dostlar, buna aydınlıq gətirmək istəyirəm ki, mən sales study nə onlinedir, nə offline. Bunu anlamaq üçün gəlin bir ilk öncə bu offline-online konseptinə baxaq. Baxın, offline nə deməkdir? Siz ənənəvi sürətdə bu günləri kursa gedirsiniz, hansısa bir sinifdə oturursunuz. Yəni bir fiziki bir məkan var, müəllim var, üzbəyüz, siz onu eşidirsiniz, görürsünüz və s. və dərsinizi keçirirsiniz. Bu offline-dir. Online nədir? Online də dostlar, həmin elə strukturadır. Sadəcə siz onu artıq canlı şəkildə deyil, deyək ki, sosial şəbəkə üzərindən və yaxud da ki, video formatı üzərindən keçirsiniz. Amma burada dəyişən bir şey yoxdur. Offline-də həftədə 3 dəfə 1 saat kursa gedirsiniz, online-də həmin şəkildə də sadəcə olaraq dediyim kimi canlı dərslər baş tutur. Yəni burada dərsin strukturası aslında heç bir fərq yoxdur. Fərq ondan ibarət ki, sadəcə sən müəllimi canlı yox, kamera arxasından görürsən. Bu qədər. Çünki bizdə insanlarda bəzi belə bir təəssürat var ki, yəni əgər canlı dərs keçirmirsənsə, bundan kənar qıraqda baş verən hər şey onlayndır. Aydındır. Sales study dostlar online offline deyir. Sales study nə demək? Sales study artıq ümumiyyətlə müəllim konsepti yoxdur. Yəni sən dərslikləri götürürsən, düzdürmü? Həmişə mənim dediyim məsələ ki, praktik olaraq günün istənilən saatında və istənilən yerdə məşğul ola bilərsən. Maşında gedirsən, dinləyib danışa bilərsən. Parkda gəzirsən, dinləyib danışa bilərsən. Yeyəndə ən azı dinləyə bilərsən və ya hətta kətdə uzananda belə dinləyə bilərsən. Bu artıq online offline burada mənası yoxdur. Yəni sales study artıq ayrıca bir konseptdir. Yəni bu insanın özünün üzərində işləməsi. Burada müəllim konsepti olmadığına görə artıq offline online məsələsi burada aktual deyil. Aydındır. Buna mən istəyirdim aydınlıq gətirim. Ona görə də mənə müraciət edilənə bilsin ki, ümumiyyətlə mən dərs keçmədiyimə görə o zaman bunun online offline olmasında bir fərqi qalmır. İkinci məsələ, mən inanıram ki, bu sualın cavabı sizin əksəriyyətinizi maraqlandırır. Dil öyrənilməsinə yaş faktoru. Baxın dostlar, nə qədər rastlaşmışam ki, mənimlə bu gündəlik konsultasiya edən insanlarda ki, deyirlər ki, Orxan müəllim, mənim 35 yaşım var, mənim 40 yaşım var hətta. Bu dəqiqə mənimlə misal üçün istəyən 52 yaşda bir insan da var. Biz ingilis dilini bu yaşda öyrənə bilərikmi? Və yaxud da ki, bu yaşda da mümkündür sizcə? Və yaxud da ki, Orxan müəllim, mən sizin canlılarınıza baxdım, biraz inam yarandı. Görəsə, mən 38 yaşda başlaya bilərəm. Dostlar, ümumiyyətlə dil öyrənməsi hər yaşda başlamaq olar. 70 yaşından başlaya bilərsiniz. Mən sizə şəxsən öz şəxsi təcrübəmlə deyə bilərəm ki, İngiltərədə yaşadığım dönəmlərdə, bəzi kurslarda iştirak edəndə gözümlə görürdüm ki, 70 yaşlı İspan yoldaşı ilə bir yerdə, yəni qadın və kişi ingilis dilini öyrənirdilər kursda. Aydındır? Yəni bu dil öyrənməsində bir bayıdır, bir karyera deyil ki, dil ünsiyyət vasitəsidir. Düzdür, bunu əksəriyyətimiz sonrakı dövrlərdə karyera istifadə edir. Amma bu günləri mənim misalımda şəxsən 38-də başlayıb 40-da qutaran var, 40-da başlayıb 42-də qutaran var, 35-də başlayıb 37-də qutaran var, 25-də başlayıb 27-də qutaran var. Var bunlar məndə. Ona görə də bu əslində sualı bilirsiniz deyə verirsiniz. Bu bizim necə deyərlər ingilis dili ilə bağlı aldığımız travmalardır. Məsəl üçün bir real misal deyim. Bir dəfə 25 yaşlı bir gənclə danışanda dedi ki, Orxan müəllim, mən çoxlu kurslara getdim, amma məndə ingilis dili öyrənmək alınmadı. Yəni keçmiş zamanda alınmadı. Artıq məsələni bitirib beynində. Mən dedim, necə yəni alınmadı? Yəni bundan sonra yoxlamaq olmaz. Dedi, nə bilmən, müəllimlər dedi ki, səndə qavrama zəifdir. Mən özüm də hiss edirdim ki, mən arxaya qalan falan. Bunlar hamısı boş söhbətlər deyirlər işte. 25 yaş ümumiyyətlə yaş deyil. Yəni bu gün Avropa standartlarına biz baxanda həqiqətən əsl güclü karyera başlayır 30 yaşından sonra. Əfsus ki, bizdə tam tərsinədir. Bizdə karyera başlayır 18 yaşından. Yəni deyək ki, universiteti qurtardın 21 yaşında, sən işləməlisən. 30 yaşında artıq hər şey köhnəlik, gecdi, bitdi, təhsil olmaz, dil olmaz. Yanlışdır. Məsələn, mənim hal-hazırda 33 yaşım olacaq bu yaxınlarda, amma mən bu dəqiqə karyeramın ən yaxşı çağında özümü hiss edirəm. Nəyi öyrənirəmsə, bu qədər sürətdə heç bir zaman öyrənməmişdim. Bu qədər iti necə deyərlər, beynim heç bir zaman işləməmişdim və bunu da təbii ki, davam etdirmək əzmindəyim. Ona görə yoldaşlar, mənə müraciət edərkən sales-larda heç bir tərəddüd eləməyin. Əksinə, mən sizə deyərdim ki, bu real statistikada ki, mən bu günləri hər 100 nəfərdən mənə müraciət edənlərin 90 işlədim, 90 insan qeyri tələbələrdir. Buna mən əslində özüm də maraq göstərirəm. Bunu da deyim görürsün ki, tələbələrdə hələ də təhsil konsepti bir universitet, imtihan, qiymət almağa bağlı olduğuna görə onlar ingilis dilini öyrənərkən onun niyyəsini sanki bilmirlər. Bir məcburiyyət kimi öyrənməyə çalışırlar. Amma artıq real iş həyatında olan insanlar, hansı ki, bunlar ingilisin əhəmiyyətini birbaşa öz peşəkar karyerini hiss edirlər. Biz görürlər ki, 500 manat alıram, ingilisini bilsəydim 5000 ala bilərdim. Bu insanda artıq güclü motivasiya vardır və mənim bu yoldaşlara işim daha rahat gedir yolda. Ona görə tərəddüd etməyin, xahiş edirəm. Heç bir problem yoxdur, müraciət edə bilərsiniz. Mən də sizlərlə təbii ki, işləməyə şad olaram. Özünüzə yaxşı baxın, sağ olun dostlar. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.